Hello everyone. How are you? Bu dəfəki dərsimizdə biz 1-ci sinif ingilis dili dərsliyinin 10-cu dərsini keçəcəyik. Bugünkü dərsimiz sırf fəsr olunmuşdu təkrara. Demək, şəkillər əsasında və keçdiyimiz sözlər əsasında, cümlələr əsasında dialoqlar quracağıq və yaxud da şəkili təsvir edəcəyik. Birinci şəkilə baxaq. Bu şəkildə uşaq qumun üstündə oturur və tanımadığı bir adam ona yaxınlaşır, aralarında dialoq baş tutur. Hello, hello, salam, salam. What's your name? Sənin adın nədir? My name is Musa. Mənim adım Musadır. Musa, stand up please. Musa, ayağa qalx zəhmət olmasa. Keçək ikinci şəkildə. İkinci şəkildə necədir? İkinci şəkildə nənə nəvəsinə yer göstərərək deyir. Sit down please. Zəhmət olmasa əyləş. Sit down please. Give it to me. Və yaxud da maşını göstərir deyək və deyir, onu mənə ver. Give it to me. Give it to me. Keçək növbəti şəkildə. Növbəti şəkildə isə otaq təsvir olunmuşdur və otaqda müxtəlif əşyalar var. Təbii ki, onların içərisindən keçdiklərimiz də var. Və müəllimə şagirdə belə bir sualla müraciət edir. What do you see in the picture? Şəkildə nə görürsən? What, nə, do you, sən, see, görürsən, in the picture, şəkildə. Şəkildə sən nə görürsən? What do you see in the picture? Və şagird cavab verir. I see, mən görürəm. Bu sözün, bu cümlənin başlanğıcıdır. Mən görürəm. I, mən, see, görürəm. I see three books, 3 kitab, a ruler, xətkeş. Two pencil cases, 2 qələm qabı, two bags, 2 çanta, a copy book, dəftər, two rubbers, 2 pozan, two pens, 2 qələm, and a computer və computer. A computer, computer, computer deməkdir. Demək, I see-ni deyir, sonra isə bir-bir tanıdığı, yəni bildiyi sözləri, əşyaları demək deyir, sadalayır. Bu dəfəki dərsimizdə bu qədər. Növbəti dərs inşallah yeni dərs keçəcəyik və həmin yeni dərsdə yeni sözlərimizlə tanış olacaq. Hələlik, sağ olun. Goodbye.